Milli Məclis bugün Azərbaycan Respublikasının Silahlı Qüvvələri haqqında qanun layihəsini qəbul edib. Qanuna görə Milli Məclisin Silahlı Qüvvələrə nəzarət funksiyası ləğv olunub. Eyni zamanda jurnalistlərin ordu haqqında məlumat yayması məhdudlaşdırılıb. Buna münasibət göstərən media üzrə hüquqşünas Xalid Ağaliyev deyib ki, medianın mətbuat xidmətlərinin ütülü bilgilərinə bağlamaq yol verilməzdir. Bu, ifadə azadlığı hüququna ziddir. Dekabrın 15-i Kanal 13 internet televiziyasının həbsdə olan icraçı direktoru Əziz Orucova hökm oxunub. Bakı Ağır Cinayətlər Məhkəməsi onu 2 il vəzifə tutmaq hüququndan məhrum edilməklə 6 il müddətin azadlıqdan məhrum edib. Qanunsuz sahibkarlıq və vəzifə saxtakarlığında günahlandırılan Orucov ittihamları əsassız adlandırıb. İlham Əliyev Sumqayıtda lift təsərrüfatı bazasının möhkəmləndirilməsi və abadlıq quruculuq işlərinin davam etdirilməsi adı altında Sumqayıt Şəhər İcra Hakimiyyətinə 7 milyon manat ayırıb.